Bismillahirrahmanirrahim. Allah Təbarək və Teala Quran-ı Kərimdə Rəhman surəsinin 6-cı ayəsində buyurur ki: "Vən-necmu veş-şeceru yescudan." Allah Təbarək və Teala bizə günəş və ayı göstərməklə buyurur ki, bəşər ayılın. Birinin üstündə dayanıbsan, birinin altında dayanıbsan. Ayıl gör yer səhv eləyib, aləmdə səni əhatə eləyənlərdən biri səhv eləyib. Alma çaşıb, heyva çaşıb, buğda çaşıb, noxud çaşıb. Hansı çaşıb? Günəş çaşıb, yağış çaşıb, bulud çaşıb, heç çaşıb. Günəş gecikib indiyəcən, və sən niyə hesabsızsan, və sən niyə çaşıb qalıbsan? Quranın hər cümləsi bizi dəvət edir təfəkkürə, bir fikirləşək, hardayıq, bu işin aqibəti necə olacaq?